Kötü danış dağlarımı efirə verirdim. Abi, şey çöpte bağlı. Ben cürasım atım baxırım. Rasmi tərəfim baxım. Ben cürasım çəkilib. Ne işçiliğimiz yok, ne tarz. Ya bizim sözümüz yeter, çap. Alın, alın. Sizden müraciətimiz olmaq ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq. Xəbərsiz başladı. Assalamu aleyküm, hər vaxtınız xeyir. Demək, Lankənar rayon liman şəhəri İlis Safqozun binasıdır bu. Təmir eləsinlər. Təmirlə nə isə eləsinlər. Amma gə qalıb hala belən ki, bu qurumlar görsən ki, gəlib eləmadılar, nəsə var, gəlib baxıblar. Amma görsən ki, bir ancam çəkmirlər buna. İnşallah yağın. Buna da bir ancam çəkərlər. Amma görsən ki, gəlmirlər, yağış yağır, nə bilim, su olur, tökürlər hamısı evin içinə. Kastorka layan qoyuruq. Baxın bu daha. Bu da bizim safqoz binası. Axşamınız xeyir Amil müəllim. Mən İmanova Saray yadigar qızı. 1962-ci ildə Beyləqan rayonunun Mil qəsəbəsində anadan olmuşam. Hal-hazırda orada yaşayıram. 5 uşaq anasıyam. 4 qızım, 1 oğlum var. Mən 12-ci ildə həyət yəni torpaq almışam bələdiyyədən, Mil bələdiyyəsindən ev tikdirmək üçün. İçərisində 14-ün 14-də bir evdə tikdirmişəm. 7 ildir həmin evdə yaşayırıq. 19-cu ildə mənim həyət yanı torpağımı İsmailov Natiq İsmail oğluna verilib, gedib qubca çıxartdırıb. Hara məhkəməyə müraciət eləyirəm, heç kəs mənim baxmır. Hamısı Natiq qubca çıxartdırıb. O qubca çıxartsa da mənim əlimdə bələdiyyə sənədlərim var, kadastrım var, bütün sənədlərim mənim var. Ona baxmayaraq Natiq gedib ora qubca çıxartdırıbdır. Sizdən bir ana kimi, bir veteran anası kimi oğlum 44 günlük müharibədə döyüşüb, medalları var. Özüm 10 ildir hərbidə işləyirəm. Bir ana kimi sizdən mənə köməklik eləməyinizi xahiş eləyirəm. Bir güman yerim, ümid yerim sizsiz. Sizin mənə köməklik eləməyinizi sizdən xahiş eləyirəm. Allah sizə kömək olsun. Salam, hörmətli Amil müəllim, hər vaxtınız xeyir olsun. 24-ü 12-ci ay 2023-cü ildə güclü külək nəticəsində mənim evim əhatəsində olan barı uçmuşdur. 10 metrə barım uçmuşdur, göz qabağındadır. Və 10 metrə yaxın barım əyilmişdir. Və evimin, gördüyünüz o evin qırşasından, dam örtüyündən bir neçə şifer aparmışdır və o navesimin o tərəfindən yenə də şifer aparmışdır. Getdim icra hakimiyyətinə, xahiş elədim. Məzahir müəllim mənə dedi ki, navesində şifer var mı? Dedim, var. Dedi, navesdən dedi, evə götür, vur dedi şiferi ki, bir neçə müddət ondan bir iki gün möhlət verdi, yağış evə yağmasın. Heç bir şey etmədim. Hal-hazırda yağış yağdı. Bir neçə saatindən qabaq yağış yağdı. Yerdə palçıq, hər şey göz qabağındadır. Yağış yağdı. Evlərimiz bütün batdı. Xahiş edirəm. Lazımi yerlərə bildirəsiniz. Bax, o da qırşam yoxdur. Demək olar ki, bir 25-30 şifir. Qalan da barı da bu gündə. Bax, baxırsınız, əylidir. Barı əyilib, pis vəziyyətdədir. Burada da barı uçmuşdur. Xahiş edirəm, bunu işıqlandırasınız. Çox sağ olun. Rəli Maaş Rəlioğlu. Bax, mənim bu hasarımı Həsənqulyev Ənvər Cəfəroğlu, Firuzdakı İsmailov Amil Abdullaoğlu. Bax, bu hasarımı qanunsuz yerə aşırıblar. Məhkəmə qətnaməsində 2 metrə yol var, su yoxdur burada, su bərəsi yoxdur. Gətirib su bərəsini qazıb buradan haqsız yerə. Bir də 6 ay bundan qabaq məhkəmə qətnaməsində 2 metr yol alıb, ancaq su bərəsi yoxdur. Gətirib su bərəsini salıb bura,
Ben de bakkalanıp yere pazarım açık. Bizim hanım aynısını demişim. Hamsa demişim bakmadılar. Bu haksızlıktır. Bu böyle olmaz. Ben kime diyeyim derdim sözümü. Kime işte.